Resulillah. Amma ba'd. Deməli, qardaş bayaq bir sual verdi. İnşallah sualın cavablandıraq. Deməli, qardaş soruşur ki, əgər düzgün başa düşdünsə, Peyğəmbər sallallahu aleyhi ve sellemdən saqqalın qısalmasına dair bir hədis varid olubdur. Amma bəzi sahabilərdən gəlib ki, onlar saqqallarını qısaldıblar. Sual bu idi ki, onlar bunu nəyə əsasən ediblər, düzmü? Birincisi, Peyğəmbər sallallahu aleyhi ve sellemin saqqalını qısaltmasına dair hədis varid olub. Sadəcə olaraq, hədis səhihdir. İmam Tirmizi rahmetullahın sünənində hədisdə gəlir ki, Allah Resulü aleyhissalatü vesselam, səsim işitilir, saqqalının yanından, yanlarından götürüldü, azaldırdı. Hə. Bu hədis səhih deyil. Səhvdən soldan da yani. Hə, yanlarından götürür. Bu hədis səhih deyil, zəifdir. Zəifdir. Yəni, o alimlər ki, deyiblər, saqqalı qısaltmaq olar, xüsusən bir tutundan çox artıqını. Onlar həm bu hədisi də dəlil gətiriblər, zəif olsa da. Və bunu qüvvətləndirən başqa dəlillər də gətiriblər. O da nədir? Sahabələrin əməlləri. Çünki birincisi fayda üçün onu deyim ki, bir hədis zəifdirsə, o demək deyil ki, həmən tərk olunmalıdır. Yəni, ola bilər ki, hədis zəifdir, əməl olunsun. Ola bilsin, hədis səhihdir, əməl olunmasın. Bu ayrım olsun. Ehtiyac olsa da aşar. Amma qaldı ki, bu mövzuya, yəni sual ki, sahabələr nəyə əsasən qısaldıblar? Çünki bir sahabədən gəlmir. Yəni, əgər hansısa bir sahabədən bu varid olsaydı, haradasa demək olardı ki, bu sahabənin şəxsi ictihadıdır. Bunu demək olardı. Amma təsəvvür edin, bu Ömər ibn Xattabdan, oğlu Abdullah ibn Ömərdən, bu sahabə Abu Hüreyrədən, sonra Ənəs ibn Məlikdən, səhih sənədlərinə varid olub ki, onlar saqqallarından qısaldırdı. Bunu nəyə əsasən eləyiblər? Və qardaş sonra soruşdu ki, İmam Albani də bunu deyib. Tək İmam Albani deməyib. Əslində, bu elə İmam Əhməd də bunu deyib. Sadəcə olaraq, ola bizim müasir dönəmdə İmam Albani ilə bu mövzu məşhurlaşır. Çünki İmam Rahimallah bu məsələdə sərt olur. İmam Rahimallah ümumiyyətlə deyib ki, saqqalı bir tutumdan artıq eləmək bidətdir. Ona görə bu məsələ İmam Albani ilə məşhurlaşır. Yoxsa belə saqqalı bir tutumdan artığını qısaltmaq barədə bu elə Hənbəli məzhəbində məşhurdur. İmam Əhmədə fıqhında məlumdur. Onlar sual verilsə ki, nəyə əsasən? O biri tərəf sual verir ki, nəyə əsasən icazəli deyil? Nə mənada? Yəni, məsələn, sən deyəndə ki, sən nəyə əsasən deyirsən ki, saqqalı qısaltmaq olmaz? Sual verməndə. Sən deyirsən ki, çünki Abu Hüreyrədən, elə həmin Ənəs ibn Məlikdən, həmin o Abdullah ibn Ömərdən və digər sahabilərdən hədislər varid olub ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bığlarınızı qısaldın, saqqalınızı uzadın. Deməli, Allah Resulü aleyhissalatü vesselam qısaltmağı bığa nisbətlədi saqqala. Bığa. Deməli, Allah Resulünün saqqala nisbət eləmədiyi şeyi sən saqqala niyə nisbət edirsən, düzdürmü? Sən bu hədisləri dəlil kimi gətirirsən. Onlar nə deyir? Onlar deyir ki, ümumiyyətlə, usulda belə bir qayda var. Qəliz qayda deyil, adi bir məsələdir. Yəni, sual qoyurlar ortaya. Məsələn, bu hədisləri kim rəvayət edir bizə? Sahabələr. Təsəvvür edin, sahabə bir hədis rəvayət edir. Sonra da sahabə, həmin hədisi rəvayət edən sahabə özü o hədisin zahirinə müxalif əməl edir. Zahirinə. Yəni, məsələn, elə bu bığlarınızı qısaldın, saqqalınızı uzadın hədisini İbn Ömər rəvayət etməyir. İbn Ömər rəvayət edir. İbn Ömər saqqalını qısaldı bir ya yox? Sabit. Elə bu hədisi Abu Hüreyrə rəvayət eləməyir. Qısaldı bir ya yox? Həmsində Ənəs. İndi sual budur ki, bu məqamda, yəni sahabə rəvayət etdiyi hədisin zahirinə
muhalif əməl edəndə sahabənin rəvayəti hüccətli yoxsam əməli. Rəvayəti hüccətli yoxsam əməli. Yəni sən deyirsən yox sahabənin əməlini qoy kənara, mən rəvayətini hüccət götürürəm. Belə deyirsən yoxsam deyirsən ki yox. O hədisi ki sahabələr rəvayət edib ha. O rəvayət etdikləri hədisin hansı mənaya gəldiyini o sahabələr daha yaxşı bilir yoxsam sən. O. Deməli, həmin İbn Ömər, həmin Ənəs, Abu Hüreyra və deyirləri bu hədisi rəvayət ediblər, bığlarınızı qısaldın, saqqalınızı uzadın. Deməli, bu sahabilər bu hədisdən bunu başa düşməyiblər ki, bu hədisin mənası odur ki, saqqalı qısaltmaq olmaz. Aydındır. Və biz deyəndə ki, biz Quran sünnəni sələfin fəhmi ilə götürürük. Bunu deyirik, demirik. Bu şuar kimi qalmalıdır, yoxsa praktikaya endirməliyik bunu. Praktikada da misallarından birisi budur. Yəni, qardaşın sualına cavab olaraq deyirəm, ha, bunu, yoxsa bu məsələ ixtilaf olur. Hə, deyən alimlər var ki, olmaz, var. Mən bu bir tərəfin dəlilini deyirəm. Onlar deyəndə ki, Quran, sünnə, sələfin fəhmi ilə, onlar deyirlər, sünnə, məsələn, bu məsələni biz sələfin fəhmi ilə götürürük. Həmin hədisləri rəvayət edən sahabələr necə başa düşüblərsə, biz də elə başa düşürük. Aydındır. Bu misalları çoxdur. Məsələn, Əli radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmlə xavarizlər vardır. Nə qədər hədislər rəvayət edir Buxari və Müslimdə? İttifaqla rəvayət olunan hədislərdir. Həmin hədislərdə nə gəlir? Hədisin zahirinə baxanda xavarizlər barədə oxuyursan, görsən ki, xavarizlər kafirdir. Elə də elədir. Elə xavariz adlanmalarının səbəbi nədir? Nədən xariz olan? Dindən. Necə ki, hədisdə gəlir ki, oxuğun şikardan çıxdığı kimi dindən çıxacaqlar. Dindən çıxacaqlar. Dindən çıxana bizdə nə deyirlər? Murtəd demirlər. İndi sual. Bu hədisin zahirindən biz belə başa düşmədiyimi ki, xavarizlər kafirdir. Hədisin zahirindən. İndi fikir ver. Həmin hədisi rəvayət edən Əli. Öz zamanında o nəhrəvan əhli ki çıxmışdı xavarizlər. Onları təkfir etdi etmədi. Deməli, zahirən, Əli Peyğəmbərdən rəvayət etdiyi hədisin zahirinə müxalif hökum verdi, vermədi. Zahirinə müxalif deyirəm, ha. Çünki əslində müxalif hökum verməyib. Əslində rəvayət etdiyi hədisi özü izah edir. Deməli, biz hədisin zahirini götürüb demədik ki, xavarizlər kafirdir. Biz baxdıq ki, o hədisi rəvayət edən sahabələr hədisi necə götürüblər. Xavarizlər təkfir ediblər, etməyiblər. Etməyiblər. Biz də deməli, sələfin fəhmi ilə başa düşürük ki, bu hədislərin mənası bu deyil. Bu deyil ki, xavarizlər kafirdirlər. Baxma ki, kafir olduğunu deyənlər olub, olub. Alimlərdən, əhlüsünün alimlər. Amma yenə də məsələn qaytarırıq nəyə? Sələfin fəhminə o hədisləri rəvayət edən sahabələr xavarizlər təkfir etmədilər və biz də deyirik ki, o hədisləri həmin sahabələr bizdən daha yaxşı bilirlər. Və bu məsələ də o cürdür. Allah elinizə versin. Yəni, sual yerində inşallah. Deməli, məscidin həyəti məsciddəndir. Əgər məsciddəndirsə, niyə görə təhiyyətül məscid qılınmır orada? Məsciddən deyilsə, niyə görə orada mən cəmaat namazı qılınam? Cümə namazı ora aid edilir. Və yaxud da adam çatmır, laf çöldə qılınır, zaburdan da söylə. Məkkəm edinə deyilə bilər, laf çöldə. Ümumiyyətlə, qayda var. Təbi o, təbi. Tabi olan şey, tabi olunan şeyin hökmünü götürür. Misal üçün, indi bugün Haram bölgəsində bu minanın yerini götürək də, minanın yeri o sünnə ilə təyin olmur, baxır. Məsələn, buradan buracandı. Yeri məhduddur da düzdür. Hətta plakatlarda da yazırlar ki, hə, bu, buradan o tərəfə artıq mina qutardı. Amma görürsən ki, indi müsəlmanlar, həccə gedənlər, ümrə, həccdə olanlar milyonları keçir. O bu minada gecələməlidirlər axı. Palatkalar qurulur, qurulur və görsən minanı keçib gedirlər. Yəni əslində baxırsan minanın şəriətin təyin etdiyi o hüdud ki var, onu keçiblər. Məsələn biz özümüz də mən özüm həcdə olanda heç minada gecələmədik. Çünki bizim çadırımız minanın çölünə düşmüşdü. Minanın çölünə düşsə də minanın hükmündədir.
Çünkü ettabi'u tabi. Tabi olan şey, tabi olan hükmünü alır. Elə bil ki, mina doldu, dolandan sonra çıxdı da, çadırlar qurula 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 gedir, gedir, nə qədər gedir, geçsin minanın hükmündədir. Çünki ona bağlı olduğuna görə. Tabi olan şey, tabi olan şeyin hükmünü alır. Bu həmçinin də aiddir Musa məscidin həyətinə. Əgər yəni belə deyək də məscid dolur. Məscid dolandan sonra məscid dolandan sonra səhvlər arta-arta gedib çölə çıxırsa bu çöldəki səhv, içərdəki səhvə bağlıdır ya yox. Deməli, təbi'u təbi. Tabi olan, tabi olunan hükmünü aldı almadı. Deməli, çöl məscidin hükmünü aldı almadı. Və salam. Ona görə çöldə də, lafsan, hətta məscidin hasarından da çölə çıxsan, artıq o səhv sayılır. O imama tabiçiliyi sayılır. Aydındır. Amma yoxsa belə adi halda, adi halda... Ged oteldə qal. Yox, belə adi halda tutaq ki, namaz vaxtı deyil. Sən məscidin çölündəsən, hə, sən deyə bilərsən ki, mən məscidin çölündəyəm. Ha, bağlılıq yoxdur. Bağlılıq yoxdur. Amma namaz vaxtı fərqli olur. Çünki səhvlər bağlana-bağlana-bağlana-bağlana çıxır çölə, yaxı mina misalındakı kimi. Və çöldəki içərinin hökmünü alır. Bir imamın arxasında dayandığı görə. Ona görə sən gəlirsən çölə, fikir ver, cümə görə. Çöldəsə, təyyə qılmamış oturmursan. Elə deyil, elə deyil. Cümə günü, məsələn, cümə günü gəlmirsən məscidə, çöl dolu, hamı dola-dola çıxıblar çölə. İçəri dolub çöldəsiz. Gəlmirsən çölə, təyyə qılmamış oturmursan. Çünki həmin məqamda içərinin, çölün hökmü içərinin hökmündədir. Tabi olan, tabi olmanın hökmünü alır. Amma başqa vaxt sən gəlib məscidin həyətinə girsən, orada tutaq ki, skameyka qoyublar, stol qoyublar, oturmaqsan, təyyə qılıb oturmursan ki. Fərqi bildiniz? Başa bir də Kəbədə məsələn tavab edəndə var birinci Kəbənin həyəti yanındadır. Ətrafı ilə ikinci, üçüncü mərtəbə. Deyirik ki, əsas desə ən savab yeri məsələn ətrafıdır. Üçüncü mərtəbə deyəndə qonaq uyğundur dedi sözə. Uyğundur, bəli. Tamam. Tamam. Buna bəziyyədə bir dedi. Eyni şey. Eyni şey. Eyni şey. Çünki o fərqi yoxdur. Kəbənin üstü də hamısı o eyni hökmdədir. Yəni şərt deyil ki, sən tavaf yeyəndə mütləq Kəbəni görəsən. Gözünün istiqamətindədir. Yəni, aydın bu şərt deyil. Belə bir şey oldu. Deməli, qardaşlardan namaza gecikmişdilər. Məsciddə namaz yoxdur. Artıq uzun keçib, yarım saati keçib üstündən. Qardaşlarına bildiyi ki, qardaş, gedin məscidin içində qılın da namazı, savabı götürməkdir. Oqsa qardaş deyir ki, yox qardaş, oteldə də həmən savabı götürə bilər. Namaz yoxdur artıq, uzaq gedin. Haramda, məhkədə. Haramda, bəli. O necə bəs? Dedim ki, mən subut edirəm ki, mən o 100 min savabı götürürəm. Nəyə əsasən deyir? Yəni... Gidiyi izah elədi, əhəmdir, unutmuşam. Ola bilsin onu... Ona əsasən deyib ki, çünki bu haram bölgəsi ki var, yəni biz deyəndik ki, məscidül haram, hansı ki, 100 min o əzr üçün bu məscidül haram deyəndə nə nəzərdə tutulur? Kəbənin ətrafı, yoxsa bütün haram bölgəsi? Aha. Məsələ bunda. Əgər sən desən ki, bütün haram bölgəsi, otellər falan girdi onun içində. Amma belə zahirən baxanda doğrusunu Allah bilir, o məscidin ətrafıdır. Məsciddən deyil. Yox, o hədisdə ki gəlir, yəni 100 min əcir. Səvabı 100 min ona aid. O məscid, yəni o Kəbə və onun ətrafı. Aydındır. Və həmçinin bu, çünki o tək Kəbə üçün gəlmir, baxır. Peyğəmbər sallallahu aleyhi və sələm məscidi üçün də nə gəlib? Gəlib ki, həmçinin min sallam. Nə bəlir? Və Və doğru olan budur ki, bu fərz namazlarına hətta orada qılınsa belə, bu sünnələrə aid deyil. O hədisdə gələn əzr ki var 100 min və ya 1000
Aksabara dökülən 250 500 də gəlib, amma səhi 250 zəif duadır. Bu fərz namazlarına aidində. Niyə? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrə deyirdi ki, salatun fi məscidi həzə, mənim bu məscidimdə qılınan namaz, bu məscidimdə qılınan namaz, Allah razı olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mənim bu məscidimdə qılınan namaz əcri min namaza bərabərdir. Düzdür mü? Bunu deyirdi. Və bununla yanaşı həmçin nə deyirdi? Deyirdi ki, sahabələrə xitab. Deyirdi ki, sizin qıldığınız namazların ən xeyirlisi fərzdən başqa evdə qıldıqlarınızdır. Bu hədislə bu hədisi yan-yana qoy, nəticə nə çıxır? Nəticə o çıxır ki, deməli, bu min əcr ki var, fərz namazları üçün. Çünki sahabələrə deyir ki, bir tərəfdən, deyir ki, bax, mənim bu məscidimdə qılınan namaz var, bunun əcri min namaza bərabərdir. Min namaza. Əgər bu nafilələrə də aid olsaydı, onda mənası nədir? Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem daim onları təşviq eləməli idi ki, və elə bu hədis bəs eləməli idi onlara ki, onlar nafilə namazları evdə yox, məsciddə qılsınlar. Amma o sahabələr nə deyirdi buna yanaşı? Deyirdi ki, sizin qıldığınız namazların ən xeyirlisi fərzdən başqa evdə qıldıqlarınızdır. Fərzdən başqa. Bu dəlildir ki, o min namaz əcri fərzə aiddir. 100 min fərzə aiddir. Aqsabarda 250 fərzə aiddir. Şeyh təhiyyə qılsan evdə bəs. Yox, hər bir halda təhiyyə namazı səbəbi namazdır. Təhiyyə namazının funksiyası nədir? Təhiyyə namazı elə bil, yəni, özü özlüyündə məqsəd olan namazlardan deyil. Səbəbə bağlı namazdır. Orada məqsəd həmin yerin, həmin məkanın, o ibadət ocağının, məscidin şanının uca tutulmasıdır. Ona görə qiyamətin əlamətlərindəndir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qiyamətin əlamətlərindəndir ki, vaxt gələcək məscidləri yol üstü geliş yeri edəcəklər. Yol üstü geliş yeri. Bu nə deməkdir? Yəni, elə bil ki, misal üçün, o məsciddir. Məsələn, məsciddir. Mən o bir tərəfə keçmək üçün, misal üçün, buradan dövr edib gelməliyəm, yolum uzundur da. Bu qapıdan gelib, o biri qapıdan çıxıram, yol üstü keçid elədim və keçəndə də namaz qılmıram. Yəni, elə bil ki, yol kimi istifadə elədim. Bu qiyamətin əlamətlərindən. Amma şəriət təhiyyəni niyə təyin edir? Təyin edir ki, məhsid o adi ev və ya elə keçiləsi yol deyil. Sən buradan girəsən, oradan keçəsən. Girəsən, oturasan. Təyin ona görə təyin edir. Ki, məscidə girdi, namaz qılmamış oturub yasam. O şək yoxdur ki, ümumiyyətlə, sual verilsə ki, yəni, Haramda, Peyğəmbər məscidində, Aqsada qılınan namazlar, laq nafilə namazları götürək. Haramda qılınan laq nafilə namaz və ya təhiyyə və ya adi namazlar. Misal üçün, mənim evdə qılınan namazla eynidir, bərəkəti. Yox, biz ondan danışmırıq. Biz danışırıq əzirdən, o hədisdə təyin olunan savab ki var. Ondan danışırıq. Hətta alimlər deyirlər ki, nəinki bu üç məscid, hətta o məscidlər ki, qədim məscidlərdir, o qədim məscidlərdə qılınan namazların əcri və ya bərəkəti daha çoxdur. Baxma ki, şərən bir əcr təyin olunmasa da, məsələ, bax, iki məsciddir, biri məsələn tikilib 10 il, biri 10 əsirdir. O 10 əsir tarixi olan məscidlə o 10 illik məscidin bərəkəti eyni deyil. Çünki sən təsəvvür edir ki, 10 əsirdir bir era. Bu yerdə Allaha ibadət olur. Belə məsələ alimlər fərq qoyurlar. Və məsələn, fərqlərdən birisi deyirlər ki, evə yaxın olan məscid və ya uzaq məscid. Seçim edəndə nə edirsən? Evə yaxın olan məscid. Çünki sənə yaxın olan məscidi gərək boş saxlanırsan. Və bayaq dediyim ki, məsələn, seçim eləsən birinin
500 illik tarixi var, birinin 5 illik tarixi var. Seçim edəndə seçim edirsən bilirsən. Və ya başqa cür məsələn seçim, birinin cəmaatı çoxdur, birinin cəmaatı azdır, ya onda cəmaatı çox olana məsələn seçim edirsən. Və bu cür. Sual bu zaman dediği bu. Adi halda olur. Problem deyil. Adi halda məsələn gəldi. Məscidin həyəti məsciddən də o mənada ki, yəni məsciddə tutaq ki, namaz səhflər düzülüb, yer doldu, çölə çıxılmır. Çölə çıxıldı. Artıq səhflər bitişi baxır. Bitişə-bitişə çıxıb çölə. O halda artıq çöl içərinin hökmündədir. Məsələn, gəlmişsən cüməyə, görürsən ki, məscidin həyəti doludur. Məscidin həyətindəsən. Təhiyyə qılmamış oturmursan. Çünki məscidin hökmünü alır. Ona tabi olur, deyil. Amma adi halda, adi halda isə yox. Adi halda, məsələn, gəlmişsən məscidin həyətinə və yaxud o misalı verir, üstə oldu. O deyil ki, sən təhiyyə qılıb sonra oturmursan. Yox. Bir son verildi. Bir gün mesela falan məktəbdə bir görüş var, amma sünniyə müxalifdir. O necə olur ki, o məktəbin imamı nəsəsə elə sünniyə müxalif? İbn-i Teymiyyə rəhməhullahın bu barədə kitabı var. Raf'ul Mələm. Bu yəni alimlər istihad edəndə necə olur ki, məsələn, bax ki, alimin istihadı sünnəyə müxalif olur. Orada təxmini lap xırdalıqlarına can ensək, ondan çox səbəb gətirir. O səbəblərdən birisi ola bilsin, dəlil ona çatmıyor. Ola bilsin, dəlil ona çatır, amma səhih yoluna çatmıyor. Ola bilsin, dəlil ona çatıb səhih yoluna, lakin o hədislə əməl etməyə hansısa bir mani olur. Ola bilsin, dəlil ona çatıb səhih yoluna, heç bir maniyə yoxdur, lakin onun əksinə əlində ona müxalif daha gücün dəlil var. Və ola bilsin, dəlil çatıb, maniyə də yoxdur, səhih deyil, əlində gücün dəlil də yoxdur, başqa səbəbə görə. Yəni, səbəblər çox unudur bir anda. Hə? Allah unudur. Səbəblər çox. Misal üçün ən məşhurlarından dəlilin çatmaması. Adi bir misal deyir də. Görsən, dörd məsəb içində ən çox qiyasdan istifadə edən kimdir? Əbu Hanifə rəhməhullah. Əbu Hanifə çünki hədisi əhli olmur. Rəy əhli olur. Küfr əhli, rəy əhli olur. Amma biz qiyasın özünə baxanda qiyas nədir? İmam Şafii rəhməhullahın qiyas barədə gözəl bir sözü var. Qiyası nəyə bənzədir? Qiyası bənzədir o ölməsin deyə az adam şəriət necə ki icazə verir domuz əti və leşi yeməyə ölməyəcək miqdarda, yəni səni həyatda saxlayacaq miqdarda yiyirsən də, bu zərbiyyətdə Şafii qiyasdan istifadəni buna bənzədir. Yəni deyir, əslində qiyasdan istifadə elə bil ki, leş ətini yeməyə bənzədir. O adam ki, onun yeməyə heç nəyi yoxdur. Yəni o adam ki, onun yeməyə heç nəyi yoxdur. Yəni o adam ki, onun dəlili yoxdur. Dəlil olmayan yerdə qiyasdan istifadə edir ehtiyac miqdarında. Məsələn, ona görə görsən, Həmbəli məzhəbində, İmam Əhmədin məzhəbində ən az qiyasdan istifadə Həmbəli məzhəbində. Zahiri məzhəbi ümumiyyətlə qiyası inkar edir. O da düşün deyil. Amma Hənəfi məzhəbində ən çox qiyasdan istifadə orada olur. Niyə? Çünki hədis əhli olmuyor. Hədislər olmuyor. Yəni, birinciyə məsələn, Əbu Hanifə misal gətirmək olur. Ki, hədislər olmuyor deyəndə, yəni olub hədislər, sadəcə olaraq onda olmuyor. Kitab biz Əbu Hanifə, yox, Əbu Hanifə nisbətdə danışır. Əbu Hanifə də olmuyor bu hədislər. Əbu Hanifə bilmir. O hədislərin çoxsunu bilmir. Yox, mən eşitdiyimə görə güya onun dövründən sonra kitablara gedib çıxıb. Aydındır. Elə? Nə olsun?
Bilmem bəs rahiler yok idi, bəs hadis imamları yok idi, var idi. Bu, belə deyək də, Quran, Abu Bakr radiyallahu anhın zamanında, ta ki bir müsaf halına gəldi, Osmanın zamanında bir qirayət üzərində toplandı. İndi o deməkdir ki, Osmanın zamanında bir qirayət üzərində toplandı, o vaxtacan Qurana əzbər bilən yox idi. Qurana sinələrində daşıyan o minlərlə adam var idi. O, yəni, onlar üçün bir şeyin hifzi elm, yazı demək deyil, yazı elm deyil. Elm odur ki, o səninlə bazara gelir, evə girir, evdən çıxır. Elm sinədə, əgər elm yazı olsaydı, mücəqqəd olaraq, sənə indiki cihazlar arasında fərq nədir? Qoy cihazı danışsın. Aydındır. Yəni, Abu Hanifədə o hədislər yox idi. Bizim Abu Hanifə barədə zənnimiz var. Mümkün deyil ki, Abu Hanifə rahiməhullah, təsəvvür edin, Abu Hanifə sahabənin sözünü hüccət görən imam idi. Abu Hanifə görə sahabənin sözü hüccət. Əgər sahabənin sözünü hüccət görən isə, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisini isə, yəni sən təsəvvür edirsən ki, Abu Hanifə rahiməhullah bilir ki, Allah Rasulu deyib, vəlisiz nikah batildir. Bunu bilə-bilə desin ki, vəlisiz nikah icazəlidir. Bu mümkün deyil. Və bunun da ən bariz nümunəsi nədir? Qısası. Abu Hanifənin tələbələri. Yəni, Abu Hanifənin tələbələri ilə biz bilirik ki, bəli, bu hədislər Abu Hanifəyə çatır. Bax tələbələrinə, Abu Yusufa, Muhammed Şeybaniyə, Zufərə və qeyrilərinə. Onlar, məsələn, Abu Yusufla Muhammed Şeybaniyə götürür. Demək olar, verdikləri fətvaların 30%-ında, 30-35%-ında Abu Hanifəyə müxalif olurlar. Üçdə biri. Niyə? Çünki Abu Hanifədən onlar fıqhı öyrəndilər. Hədis əhlindən də hədisi. Belə götür, məsələn, Muhammed Şeybanini. Muhammed Şeybani Abu Hanifədən fıqhı öyrənib hədisi Malikdən. İmam Malikin Muvattasının ravilərindən, bugün Muvatta ki, çap olur, onun ravilərindən birisi Muhammed Şeybani, Abu Hanifənin tələbəsi. Muvattanın sinəsində daşıyan adam olur. Abu Yusufun, Muhammedin kitablarına baxın, Kitab-ül Xaraj və qeyriləri, hədislərində doludur. Abu Yusuf, rahmehullah, Abu Yusuf, rukiyə gedəndə, rukudan qalxanda əllərini qaldırırdı. Tələbəsi nəql edir. Və soruşur ki, axı, Küfə əhli bunu belə etmir, Şeyx Əbu Hanifə. Deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmlə mənə çatan bir sünnəni, məsələn, Şeyximin sözünə görə tərk edə bilmir. Bu mənada. Biz bundan bilirik ki... Ən sevimli tələbəsi olub ancaq. Biz bundan bilirik ki, bu hədis və ola bilsin, dəlil çatıb, çatıb, amma səhih yoluna çatmır. Hədisdir, ola bilsin, o hədisi, axı, bir adam nəqilləmir də axı, o hədisi Siqa, güvənlər, ravilər də rəvayət edirdi. Zəif, məhtruq ravilər olabısı rəvayət edirdi. Tutaq ki, o hədis mənə gəlib zəif ravilər vasitəsi ilə çatıb. Mən ehtibar eləməmişəm. Məsələn, bir yerdə bir hadisə olur. Günümüzdən götürək. Bir yerdə bir hadisə olur. O hadisəni iki nəfər görür. Biri axsaqqal adamdır, sözü bütöv, kənd əhli içərisində belə tanınır. Hə? Biri isə dili yalan palan səhər açılandan axşam yəni kənd əhli yox, heç evində uşaq belə atasına inanmır indi sən təsəvvür o hadisəni bu ikisi də görüb bu ehtibarlı axsaqqal gəlib bunu mənə danışır mən sözünə ehtibar edirəm və inanıram ki, oradan da orada bu hadisə olub həmin hadisəni görən başqası gəlib onu qardaşa deyir, qardaş inanmır eyni hadisədir ya eyni hadisədir, olub Nə olsun o? O olan hadisəni mənə güvənilən yoluna gəlib çatdı, buna etibarsız yoluna. Mən etibar elədim, götürdüm, o etibar eləmədi, götürmədi. Və belə olur. Ola bilsin, hədis gəlib çatı, amma buna etibarlı yolla gəlib çatı, götürmədi. Alimdir. Və ola bilsin, etibarlı yolla gəlib çatı, amma o hədislə, məsələn, əməl etməyə hansısa bir maniyə olub onda. Ola bilsin, onda məsələn, daha o hədisə müxalif daha güclü hədisi olur. Və ya başqa səbəblər ola bilsin olur. Məsələn, misal üçün, tutaq ki, İmam Malikə görə, rahmetullahi görə, Mədinə əhlinin əməli hüccət idi. Yəni, Quran, sünnə dəlil olduğu kimi, Mədinə cəmatının
əməli İmam Malikə görə dəlil idi. Amma hansı məsələlərdə? Bütün məsələlərdə yox. O məsələlər ki, o məsələlər ictimai məsələlərdir. Yəni, o məsələlər ki, dində, o məsələlər nəsildən nəsilə fərddən fərdə keçməyib. Cəmaatdan cəmaata keçir. Məsələn, tutaq ki, azan. İqam. Ha, bu, məlumdur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanından ta İmam Malik etsən. Niyə məhz İmam Malik? Çünki Şafidən, Əhməddən, Əbu Hanifədən fərqli olaraq bu Darul Hicranın vətəndaşı olub, belə deyək də, sakin olub. Mədinənin, Peyğəmbər şəhərinin. Və Peyğəmbər sallallahu, yəni İmam Malik doğulub Peyğəmbər sallallahu aleyhi və səlləmin vəfatından 60-70 il sonra. Heç bir əsr keçməyib. Başa düşürsünüz? Yəni İmam Malikin müvattasını açırsan, İmam Malik hədisdə, İmam Maliklə təsəvvür edin, sahabə arasında bir ravi var. Bir, iki ravi. İmam Malik deyir ki, məsələn, hədis nəql edir, deyir ki, həddəsəni nəfi, qal, məsələn, qal İbn Umar kədə və kədə. İmam Malik deyir ki, mənə deyir, nafi nəql etdi ki, İbn Ömər belədir, ki, Peyğəmbəri belə edən gördüm. Yəni, İbn Ömərlə sahabə ilə Malikin arasında bir dənə ravi var, nafi. Gör, necə yaxındır. İmam Malik də deyirdi ki, bu şəriətdə əməllər ki var, bu ictimai, məsələn, azandır, iqam edir, müəyyən əməllər ki, bu cəmaat şəklində, yəni kəsintisiz Peyğəmbərin zamanından bu günəcə Mədinədə bu məscid namazlar qılınıb, bu məsciddə yəyir. Azan iqamə verilib, yəyir. Bu ona görə belə məsələlərdə Mədinə əhlinin icmasını hüccət görür. Mədinə əhlinin icmasını hüccət görür. Ona görə bu icmaya müxalif bir hədis gəlib çatanda, o hədisinə əməl etməyə ehtiyat edirdi. Bak, gözləyirdi. Deyirdi, ola bilsin, bu indi hədisdə gəlib çatıb ravidir. İndi təvatürən gəlməyib ki, bir nəfər bir yol ilə gəl. Ola bilsin insandır, haradasa vahm edib, xətaya düşün. Görəndə ki, Mədinə əhlini, indi biz danışmırıq harada isabətlidir, harada isabətli deyil, amma hər bir halda səbəblər budur. Yəni, yəni belə deyildi ki, hədis səhihdir, o hədisi bilə-bilə qəbul eləməsin, rədiləsin, yox, bunlar hamısı. Yəni, təsəvvürə, bunu sən deyə bilməzsən. Yəni, özün üçün rəva bilmədiyin şey imamlar üçün necə rəva bilmədiyin? Məsələn, adı bir misal deyil, misal üçün. Misal üçün. Adı bir misal, sadə misal deyil. Məsələn, səcdəyə gedəndə əllərinə gedmək məsələsi. Bir var dizlərinə, bir var əllərinə. Məsələn, dörd məsəbdən Hənəfi məsəbində necədir? Dizlərinə. Həmbəli məsəbində necədir? Dizlərinə. Şafi məsəbində necədir? Dizlərinə. Maliki məsəbində necədir? Əllərinə. Maliki, İmam Malikin dəlillərindən birisi nədir? Mədinə əhlinin əllərinə. Yəni, İmam Malik deyir ki, mən deyir, gözümü açıb Peyğəmbər məscidində görmüşəm ki, insanlar namaz qılanda, səcdəyə gələndə əl məkədirlər. Bir şey versən. İndi İmam Malikə İbn Ömərdən hədis gələndə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem namaz qılanda, səcdəyə gələndə dizinə getdi, o ehtiyat edəcək. Ki, bu bir yolla gəlir, o ravi vahm edə bilər. Misal üçündür, bu misal deyə. Olmasın, bu olsun başqa məsələ. Aydın, bu belə. Bir də şey, qıdan sonra əli bağlamaq var. Qıdan sonra əli bağlamaq, onların dəlili nədir? Qıdan sonra əli bağlamaq açısından, bağlayanlar da dəlili yaxdır. Onlar heç nə. Onlar deyirlər ki, yəni, fərqi yoxdur da, deyirlər, Fatihədən, yəni rükudan, rükudan, qabaq, rükudan qabaq, o nə adlanır? Qiyam. Onlar deyə rükudan qabaq qiyam adlanırsa, rükudan sonra da qiyam adlanır. Və qiyamda da bizə nə əmr olunur və ya sünnə nədir? Əllərin bağlanması.
Ona görə deyirlər ki, fərq yoxdur da. Rukudan qaba əlləri bağlayırsan, rukudan sonra da əlləri bağlayırsan, hər ikisi də qiyamdır. Bu səhih olan inşallah ki, aslında. Belə ümumiyyətlə baxanda əslində bu cür demək ki, rukudan bu fıqhı bir məsələdir, adi bir məsələdir. Şeyhülislam İbn Teymiyyə rahmetullah bu barədə deyir ki, Şeyhülislam deyir ki, yəni rukudan sonraki hal əslində qiyam deyil. Deyir, rukudan nə mənada qiyam? Yəni o, rukudan qabaq ki, o mənada. Onlar da deyir ki, çünki rukudan sonraki hal səcdəyə getmək üçün bir hazırlıq. Deyir ki, bir keçid. Ona görə deyir, orada əllərin bağlanmasına ehtiyac yoxdur. Hətta biz bunu fəqihlərin istilahında da gördük. Necə? Məsələn, fikir verirsən, misal üçün deyil, namazın rukunları var, ha? Namazın rukunları var. O rukunlardan birisi nədir? Qiyam. Bax, fəqihlər deyəndə ki, namazın rukunlarından birisi odur ki, qiyam. Onlar nəyi nəzərdə tuturlar? Onu deyəndə. Rukudan qabağı yoxsa sonranı? Qabağı. Dəlil. Dəlil odur ki, onlar deyəndə ki, qiyam namazın rukunlarındandır, bununla paralel həm də deyirlər ki, rukudan qalxmaq namazın rukunlarındandır, ayrılır. Şirirsən, əl-iqtidər minə ruku, onu ayrıca rukun kimi deyirlər. Əgər, hətta demək olar, bütün fəqihlərdə belədir, düzdür mü? Deməli, hətta onlar fəqihlər, hə? Onlar rukudan qabaqki ilə sonraki halı ayırmasaydılar, bunu deməməliydilər. Aydın oldu neyse. Ona görə görürsən ayrılır. Deyirlər ki, məsələn, namazın rukunları, məsələn, 12 dənə rukunu var və ya 14 dənə rukunu var. Bir, məsələn, qiyam. Nə? Yəni, o Fatihənin, o Quranın oxunduğu yer. Məsələn, 8-ci, nə? Rukudan qalxmaq. Rukudan qalxıb dikəlməyə ayrıca rukun kimi gətirirlər. Və qiyamdan ayrılır. Yəni, ayrı-ayrı şeylərdir. Və sünnəyə də baxanda bunu görürsən də. Çünki məsələn, biz deyəndə ki, yəni hədislərdə ki, gəlir Peyğəmbər sallallahu aleyhi və səlləmin məsələn, birinci rükətdəki qiyamı ikiyə nisbətdə, iki-üçə nisbətdə daha uzun idi. Və məsələn, rüksu, səcdəsi qiyamına uyğun idi. Əgər qiyamı uzun olardısa, rüksu da ona müvafiq olurdu. Qiyamı qısa olardısa, rüksu, səcdəsi də ona müvafiq olurdu. Bak, bütün bu kəlmələrdə biz deyəndə ki, qiyamı uzun olardı, qiyamı qısa, nə nəzərdə tutulur qiyam deyəndə? Yəni, qirayət olan yer nəzərdə tutulmur. Bu məlumdur.